Bir ağacın kölgəsində yatır bir qız, bir oğlan. Nə oğlanı axtaran var, nə o qızı çağıran. Gizli, xəlvət bir görüşün biraz yorğun çağında o qız yatır şirin-şirin oğlanın qucağında. Yuxusunda nə görürsə hərdən gülür yavaşdan. Toxunduqca hər nəfəsi yarpaq qopur ağacdan. Yarpaqlar da lap saralıb, çoxu dönüb xəzələ. Yarpaqların rəhmi gəlir bu uyuyan gözələ. Xəbərsizdir bu qız hələ, bəxtindən, qismətindən, bu oğlanın cibindəki o qatar biletindən. Bu oğlanı şəhər çəkir, kətdən gedir zəhləsi. Çətin olar, bir də çətin onun geri dönməsi. Bu qız onsuz neynəyəcək? Solub dərddən, kədərdən bir il, beş il gözləyəcək, bəlkə dönər şəhərdən. Sonra baxan olmayacaq bu qızın ahufuna. Zorla ərə verəcəklər lap uzaq bir qohuma. Bəlkə ərə getməyəcək. Cıracaq üz gözünü. Çıxıb kəndin ortasında yandıracaq özünü. Şirin-şirin yatır hələ. Amma hərdən səksənir. Yuxusunda bəlkə elə qatar fiti səslənir.